Bu ilin sonuna kimi ünvanını dövlət sosial yardımı üçün müraciət daha da asanlaşacaq. Belə ki, dəyişikliklərə ehtiyacı olmayıb ünvanlı dövlət sosial yardım alanların sayı minimuma endirilərək və sıfır həddinə çatırılacaq. Sosial yardım qanunvericiliyi ilə bağlı dəyişikliklər hazırlanaraq Nazirlər Kabinetinə yaxın günlərdə təqdim ediləcək. Ünvanlı dövlət sosial yardım gəlirləri ehtiyac meyarından aşağı olan ailələrə verilir. 2019-cu il üçün ehtiyac meyarının həddi 143 manatdır. Azərbaycanda da 60 mindən çox ailə ünvanlı dövlət sosial yardımı alır. Onların orta ailə tərkibi 4 nəfərdən ibarətdir. Ailəyə düşən ünvanlı yardım məbləği artıq 200 manatı keçib. Adam başına düşən ünvanlı sosial yardım məbləği isə 50 manatdır. Bu ilin sonuna kimi ünvanlı dövlət sosial yardım üçün müraciət daha da asanlaşacaq. Artıq bununla bağlı qanunvericiliyə dəyişikliklər hazırlanaraq Nazirlər Kabinetinə yaxın günlərdə təqdim ediləcək. Təkliflərin əsas mahiyyəti ünvanlı sosial yardımda daha da şəffaflığın təmin edilməsidir. Vətəndaşların müraciətləri zamanı onların istifadə etdiyi elektron interfeysin daha da asanlaşdırmasıdır və sosial yardım üçün müraciət edən ailələrin, yəni sosial yardım təyin edilən ailələrin əhatə dairəsinin genişləndirilməsidir. Bu istiqamətdə müvafiq dəyişikliklər aparılıb. Eyni zamanda bildiyiniz kimi ünvanlı dövlət sosial yardımı alan ailələr məşğul haqqında qanuna əsasən xüsusi bir kateqoriya kimi, yəni aztəminatlı ailə kimi özünə məşğulluğa cəlb edilə bilirlər dövlət dəstəyi ilə. Mövcud qanunvericiliyə əsasən ailələr sosial yardım aldıqları müddətdə əgər ailə tərkibləri gəlirlərində dəyişiklik baş verərsə, bu haqda məlumat verməlidir. Babək Hüseynov bildirir ki, bəzən ailələr məlumat verməyə meyilli olmurlar. 2016-cı ildən ünvanlı dövlət sosial yardım prosesi elektron qaydada həyata keçirildiyindən mütəmadi olaraq sistem tərəfindən elektron monitorinqlər aparılır. Əgər bu cür hallar aşkarlanarsa, sosial yardım azaldılır yaxud da ödənilməsi dayandırılır. Konstitusiya Araşdırmalar Fondunun rəhbəri Əli Məmməd Nuriyev isə deyir ki, ünvanlı dövlət sosial yardımın verilməsi zamanı bəzi süni əngəllər də aradan qalxmalıdır. Xüsusilə də ünvanlı dövlət sosial yardımın verilməsi ilə bağlı sənədlərin azaldılması çox vacibdir. Həmçinin ünvanlı dövlət sosial yardım təyin edilməsi ilə bağlı aparılan şəxsi müayinə obyektiv qiymətləndirilməlidir. Şəxsin torpağı var, amma torpaqdan istifadə ilə bağlı zəruri olan imkanları yoxdur. Yəni o kreditlərə çıxış imkanı yoxdur və ya torpaq sahəsi elə həcmdədir ki, bununla bağlı o böyük belə deyək, avadanlıqlar almaq ehtiyac olmur. Çünki bu çox bahalıdır. Bu imkanları olmayan şəxsi bəzən biz daxil edirik. Ondan o sənədlər tələb olunur və eyni zamanda buna ünvanlı sosial təyin etməsində müəyyən problemlər. Bax, bu məsələlər diqqət yetirmək lazımdır. Onu da qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirildi ki, bütün bu hallar hazırlanan dəyişikliklərdə öz həllini tapacaq. Leyla Behbudlu, Famil Acalov, İTV Xəbər.